Efendim Azerbaycan Savunma Bakanı sözcüsü açıklamalarda bulunuyor. Dinliyoruz. Yani devam ettiği günlerde bazı sosyal medya hesaplarında silahlı güvelerimizin yardım adı altında ehaliye çağrış edirlər. Vatandaşlardan müxtəlif yardım kampanyalarına koşulmaqlara ve pul ve erzak istənilir. Müdafiə Nazirliği resmi olarak vatandaşları belə çağrışlara reaksiya vermemeyi tövsiyə edir. Heç bir halda reaksiya vermemeyi tövsiyə edir. Ve bildirirəm ki, silahlı güvelerimizin maddi texniki bazasının möhkəmləndirilməsi, həmçinin erzak ve diğer təminatın daha da yaxşılaşdırılması için bütün zaruri tedbirler hayata geçirilir. Bölmelerimiz istənilən şəraitdə normalara uygun ve fasiləsiz təminat istiqamətində zaruri tedbirler planlı şəkildə hayata geçirilir. Hörmətli həmkarlarımız, mən en son dəqiqələrdə aldığım məlumatı da sizə çatdırmaq istəyirəm. Azərbaycan Respublikası Müdafiə Nazirliyi bildirir ki, Qarabağın erməni sakinlərinin nümayəndələrinin Rusiya sülhməramlı kontingenti vasitəsilə müraciətini nəzərə alaraq 2023-cü il sentyabrın 20-sində saat 13:00-da aşağıdakı şərtlər altında lokal xarakterli antiterror tədbirlərinin dayandırılması barədə razılıq elde edilmiştir. Azərbaycan Respublikasının Qarabağ bölgəsində yerləşən Ermənistan silahlı qüvvələrinin birləşmələri qeyri-qanuni erməni silahlı dəstələri silahı yerə qoyur, döyüş mövqelərindən və hərbi postlardan çıxır və tam şəkildə tərk silah olunurlar. Ermənistan silahlı qüvvələrinin birləşmələri Azərbaycan ərazilərini tərk edir, qeyri-qanuni erməni silahlı dəstələri buraxılır. İkinci bənd. Paralel şəkildə bütün silah, sursat və ağır texnika təhvil verilir. Üçüncü bənd. Yuxarıda qeyd olunan proseslərin Rusiya sülhməramlı kontingenti ilə əlaqələndirilmiş şəkildə həyata keçirilməsi təmin edilir. Diqqətiniz üçün təşəkkür edirəm. Efendim bir son dakika gelişmesi olarak sizlerle paylaştık. Öyle ki dünden itibaren konuşuyorduk sıcak gelişmeyi. Azerbaycan'da gerçekleştirilen, Karabağ'da gerçekleştirilen operasyonun detaylarını şu dakikalarda da o son dakika gelişmesi bizlerle paylaşıldı. Öyle ki Azerbaycan Savunma Bakanı Sözcüsü Ayvazov açıklamalarda bulundu. Karabağ'da ateşkes ilan edildiğini açıkladı. Yasa dışı Ermeni kuvvetleri mevzileri terk ediyor ifadelerini kullandı. Önümüzdeki dakikalarda yeni açıklamaları da sizlerle paylaşacağız. Bir kez daha tekrar edelim. Azerbaycan, Karabağ'daki silahlı oluşumlarının dağıtılması ve tamamen silahsızlandırılması konusunda anlaşmaya varıldığını duyurdu bu dakikalarda. Azerbaycan Savunma Bakanlığı, Azerbaycan'ın Karabağ'da başlattığı antiterör operasyonunun askıya alınması konusunda anlaşmaya varıldığını duyurdu. Karabağ'da saatler 13'ü gösterdiğinde ateşkes sağlanmış oldu. Azerbaycan Savunma Bakanlığı, Karabağ'da ateşkes anlaşmasının Rus barış gücünün de katılımıyla gerçekleştirildiğini ifade edildi. Bakü'nün talepleri kabul edildi ifadeleri kullanıldı. Karabağ'da ateşkes yerel saatle saat 13 itibariyle başlamış oldu. Elbette